Gədəbəydə döyülmə faktı qeydə alınıb, hadisə rayon mərkəzində baş verib. İki nəfər dönərxanada Gədəbəy sakini 29 yaşlı İbrahim Abdullayevi döyüb. Müxtəlif bədən xəsarətləri alan yaralı dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsinə gətirilib. Ona ilkin tibbi yardım göstərilib, vəziyyəti orta ağırdır. İlkin müayinə zamanı xəstənin təpə alın nahiyəsində çapılmış yara, sifətin sol yarısında almacıq nahiyəsində geniş həcmli hematoma aşkar edilmişdir. Xəstəyə yardım göstərildi. Zərər çəkən İbrahim Abdullayev xeyli müddətdir Gədəbəy rayonunun mərkəzində dönər hazırlayıb satmaqla məşğul olur. Həmin şəxslər də sözü gedən obyektə elə dönər yeməyə gəliblər. İstədikləri qidanı datdıqdan sonra isə ödəniş etməyə əvəzinə dönərçiyə xəsarət yetiriblər. Bu axşam trafikdə sahadardırsa, onlarda 6 radələrində. 2 nəfər gəldi sərxoş aldı. Yəni, oturdular, dönər yedilər. Dönərin pulu üstündə mübahisə yarandı. Yəni, sporu açdılar. Ondan sonra dalaşan momentində, yəni, mən aralamaq məqsədi ilə girdim üçün aralamağa, o da məni vurdular. Hələli İbrahim Abdullayevi döyən şəxslərin kimlikləri məlum deyil. Faktla bağlı Gədəbəy rayon polis şöbəsində araşdırma aparılır.